Hər vaxtınız xeyir, əziz və dəyərli tamaşaçılar. Antivirus verilişi yenidən efirdədir. Artıq yay fəslidir. Havanın isti keçməsi mikroorqanizmlər üçün çox əlverişlidir. Ən çox da qızmar yay aylarında, rütubət qalxanda bağırsaq mikrobları hər yerdə yayılmağa başlayır. Çimərliklərin suyu, yuyulmamış meyvə tərəvəzlər, uzun müddət soyuducuda kənardan qalan məhsullar və s. infeksiyanın mənbəyi ola bilər. Bugünkü qonağımız bu özünə bağlı olaraq Macarıstanın Gideon Richter Əczaçılıq şirkətinin Azərbaycanda rəsmi nümayəndəliyinin dəvəti ilə Azərbaycan Tibb Universiteti Tibb üzrə fəlsəfə doktoru Məmmədov Samir. Xoş gördük, doktor. Hansı mikroblar bu bağırsaq infeksiyalarını törədir? Yəni, buyurun. Bəli, bağırsaq infeksiyaları törəciləri tək mikroblar, bakteriyalar deyil. Təbii ki, ilk növbədə onlar səbəbkardırlar bu xəstəliyin yaranmasında. Amma onların bakteriyalarla yanaşı böyük rol oynayır viruslar. Məsəl üçün, rotavirus infeksiyası, norovirus infeksiyası, dorovirus infeksiyası, enteroviruslar və viruslar üçün mövsümlüyü yay fəsili deyil, qış fəsilidir. Və bəzi insanlarda sual yarana bilər ki, necə olur ki, qış fəsildə yayılmış bağırsaq infeksiyaları baş verir və qusma ilə, ishal ilə özünü büruzə verir. Özü də əsas erkən yaşlı uşaqlarda, əsas 3 yaşına qədər və bu qış fəsildə bu rotavirus infeksiyası, niyə görə mən biraz diqqət çox yetirirəm bu rotavirus infeksiyasına, ona görə ki, son illərdə sübuta yetirilib ki, 50-60% bağırsaq infeksiyalarının mənbəyi viruslardır. Bakteriyalar yox. Qabaqlar mikrobların, bakteriyaların səbəbi əsas hesab olunurdu. Mən onu əlaqəndirirəm ki, keçmiş zamanda virusların təyini mümkün deyildi. Və ona görə çox vaxtı bakterioloji müayinə edən zamanı hansısa bir bakteriya tapılırdı və bu bağırsaq infeksiyası bu mikrobun üstünə səbəbkarı bu bakteri olurdu. Adlanırdı. Amma əslində bu mikrob səbəbkar deyil. Mən bir məsələdə toxunmaq istəyirəm ki, çox vaxtı bakterioloji müayinələr olunur. Əsas avqust ayında uşaqlar məktəb getmədən öncə müayinədən keçməlidirlər və poliklinikalarda bütün müayinələrdən keçirlər. Məsəl üçün, qan ümumi analizi, CD ümumi analizi, nəcisin ümumi analizi, nəcisin əkilməsi yoxlanılır. Və bəzi vaxtda görünür ki, hansısa bir uşaqda nəcisin əkilməsində hansı bir törəcisi mikrob, bakteriya tapılır. Amma həmin uşaq özünü çox rahat hiss edir, normal hiss edir, heç bir əlaməti yoxdur. Heç bir mədəni bağırsaq taktında, heç bir fəaliyyətində heç bir problem yoxdur. Xalazıda qeyd olunmur. Simptomlar yoxdur. Və biz bu məsələni necə qiymətləndirə bilərik ki, insanlarda hər dəfə hansı bir patogen mikrobla təmasda olması o demək deyil ki, mütləq xəstəlik yaranar. Çünki insanda müdafiə üsulları çoxdur. Və bəli. İmmunitet həm spesifik, həm qeyri-spesifik və
mədə bağışıqları taktını biz baxsaq, görəcəyik ki, elə ağız boşluğundan müdafiə sistemi öz fəaliyyətini göstərir. Pürcək çox funksiyalar daşıyır. Məsəl üçün, qida tikəni əmələ gəlməsini imkan yaradır ki, və müdafiə isə tərkibində lizotim fermenti olduğuna görə bu lizotim bakterisit hüsusiyyəti daşıyır. Və bu imkan yaradır ki, bu ilk müdafiə ilk müdafiə ilə qarşılaşır, düzdürmü? Bəli. Və sonradan daxil olur. Uğulandan sonra mədədə mədə şirəsi öz həm həzm funksiyasını, həm də müdafiə də funksiyasını göstərir və çox vaxtı elə mədə hissəsində bu proses sona yetirilir və onun kifayətlənir. Bu hallarda biz kəskin başlaq infeksiya tam öz özünü tam öz şəkildə özünü göstərmir və biz o vaxtı onu qida toksik infeksiya kimi adlandırırıq. Və çox vaxtı heç bilinmir ki, bu qida toksik infeksiya türəcisi hansı patogen mikrob səbəbkar olub. Biz onu ancaq təyin edə bilərik ki, o zamanki epidemioloji əgər müayinələri aparılsa, qəbul etdiyi qidadan, yəni məhsullardan aparılan nümunələr yoxlanılır və onda biz türəcisini tapa bilərik. Doktor, hansı simptomlar olur pasiyentdə? Simptomlar olur ki, bu nə əlaqədərdir? Bu qida toksik infeksiya burada qusma, ürək bulama və qusma ilə simptomları baş verir. Uzun müddət? Uzun müddət olmur, xeyr. Yəni bir hansısa preparatları qəbul etməyərək o keçə bilər? Bəli. Keçə bilər. Bəli. Bu nədən əmələ gəlir? Məsəl üçün bir hissə türəcilərə qəbul etdikdən sonra bu türəcilər elə mədədə mədə şirəsinin təsirinə görə tam parçalanır. Və parçalanma nəticəsində bu türəcinin endotoksinlər xaric olunur və öz yerli qana soğurularaq öz toksik təsiri göstərərək qusma mərkəzini qıcıqlandırırlar və bu axırda simptom kimi qusma ilə özünü göstərir. O zaman diareya olmur? Yox, çox vaxtı əksər hallarda diareya baş vermir. Yəni, bu da bir qorucu bir faktor, orqanizm bir qorucu faktorudur. Yəni, qusma ilə orqanizm özünü qoruyur. Qoruyur. Bu hallar böyük insanlarda, məktəb yaşlı uşaqlarda baş verir. Amma erkən yaşlı uşaqlarda əsas 3 yaşına qədər mədə şirəsinin turşuluğu o qədər güclü olmadığına görə çox vaxtı türəcilər bu mədə bariyeri keçə bilir. Və nəticədə belə variant da ola bilər ki, bir hissəsi parçalanır, toksin xaric olunur, qana soğurulur, qusma baş verir, amma bir hissəsi isə keçir nazik bağırsağa və öz fəaliyyəti davam etdirir. Və nazik bağırsağda əsas nazik bağırsağda çox əsas mikrobların yayılması, artması, çoxalması əsas nazik bağırsağda baş verir. Ona görə ki, olan tərkib bağırsağda olan bir himus çox əlverişli şərait yaradır. Mikrobların inkişafı üçün. Amma yenə də nazik bağırsaqda da qoruyucu faktorlar var. Təbii ki, həzm fermentləri, öt, öt onkibomal bağırsaqda xaric olanda, ifraz olanda, mədənin də bakterisit funksiyası var və öt də öz müdafiə təsirini göstərə bilər. Ondan başqa nazik bağırsağın silik işasında nazik bir silik qatı var. Ona bir glikokaliks adlandırırıq. Və bu glikokaliks əsas qorucu faktordur.
Bu glikokaliks imkan vermir ki, imkan daxili, imkan vermir ki, patogen mikroblar nazik bağırsağın hücrelerin üstündə fiksasiya, adgeziya baş versin. Yəni qonsunlar, otursunlar. Fiksasiya olunsun və inkişafını davam etsin. Davam etsin, ya hücrelerin özünü nikoza uğratsın, ya da hücrelerin daxilinə keçsin və orada çoxalma prosesi baş verə bilər. Bunlardan başqa bu glikokaliksdə brüselik qatında sikloimmunoglobulin A yüksək konsentrasiyasında olur. Bu da qeyri-spesifik immun cavabına verən bir immunoglobulindir. Nazik bağırsaq barierik əgər mikroblar keçirsə, bəzi törəcilər, məsəl üçün şigellalar, dizinsiyyə törəciləri əsas öz təsiri nazik bağırsaqda yox, yoğun bağırsaqda göstərir. Və yəni, öz səhhətini davam edir bu bəli. Mikrob. Və yoğun bağırsaq çatan zamanı və başlayırlar yoğun bağırsaq hücrələrini zədələməyə, kolonistləri və nəticədə bu yoğun bağırsaqda eroziyalar, xorlalar baş verə bilər dizinteriya zamanı. Amma burada da bir məsələ var ki, yoğun bağırsaq da belə silahsız bir üzv deyil. Yoğun bağırsaq da silik işlası da qoruyucu faktorlar. Orada da silik qatı var, həmin o glikokaliks. Orada da bu qoruyucu faktor özünü göstərir. Bəzi vaxtlarda, məsəl üçün, şigellalarla rastlaşanda, məsələn, daxil olandan sonra çox vaxtı, əgər mədə şirəsi zəif olur, parçalama mədədə baş vermir və endotoksin xaric olunmur. Və ona görə toksin əmələ gəlmədiyinə görə qana keçmir və qan dövranı ilə yoğun bağırsağa çatmır. Dizinteriya zamanı belə bir problem var ki, öz fəaliyyətini göstərmək üçün törəcisi mütləq gəlməlidir zədələnmiş silik işarısının üstünə. Gərəzədə olsun ki, ora qonsun. Öz fəaliyyətini göstərsin. O da nə vaxt baş verir? Əgər bir hissəsi parçalanır mədədə, toksin xaric olunur, sorulur qana və qan dövranı ilə bu toksin çatır yoğun bağırsaq və öz təsirini, toksik təsirini göstərir və qorucu faktorları müdafiə qüvvəsini azaldır və nazik bağırsaq keçdikdən sonra şigellalar gəlib çatanda yoğun bağırsağa hal-hazırda yoğun bağırsağın silik işarısı artıq zədələnmiş vəziyyətdədir. Orada hiperemiya, ödem baş verir və təbii ki, qorucu müdafiəsi gücü kəskin sürətdə zəifləyir və bu imkan yaradır ki, bu şigellalar əsas öz təsirini göstərsin. Doktor, çox maraqlı bir səyahət biz keçirdik mədə bağırsaq sisteminə. Yəqin ki, çox belə bizim tamaşaçılara düzgün anlayış verdiniz, necə bu infeksiya başlanan ağız boşluğundan tam yoğun bağırsağa qədər öz prosesinə keçir və məndə bir sual yarandı. Bu prosesi biz anladıq və hansı simptomlar mədə bağırsaq infeksiyasında olur? Əsas simptomlar ki, bu simptomlar olan kimi pasiyentlər bilsinlər və tezliklə həkimlərə müraciət etsinlər. Əsas kəskin bağırsaq infeksiyası zamanı əsas əlamətlər təbii ki, qusma, ürək bulanma. İlk öncə qusma ilə baş verir. İlk öncə ürək bulanmada, halsızlıq, hərarətin yüksəlməsi baş verir və sonra qusma baş verir. Sonra isə əgər proses davam edirsə, nəcis fazının xarakteri də dəyişə bilər və isxal əlamətləri də özünü göstərə bilər, müşahidə oluna bilər. Və təbii ki, ana əsas
qiymətləndirir bu əlamətləri, qusmanı və nəcisin xarakterini və sayın. Sayın. Amma qeyd etmək lazımdır ki, əsas fikir vermək lazımdır. Düzdür, bu narahat edən simptomlardır. Təbii ki, bu simptomlar əmələ gələndə valideynlər narahat olmalıdırlar və hansı bir tədbirlər görməlidir. Ya özləri, ya da həkimə də müraciət etmək. Məncə, daha düzgün həkimə müraciət etmək. Ki. Çünki bunun qorxusu nədədir bu simptomların? Nə ilə baş verə bilər nəticədə? Əgər ana, uşağın anası ya biz özümüz böyük olaraq bu simptomlara fikir verməyərək həkimə müraciət etməyək. Əgər valideynlər bu simptomlara biraz səhnəkar yanaşırlarsa, bu çox pis hallara gətirə bilər. Hansı hallara? Uşaqlarda bədəndə böyük insanlardan fərqli olaraq su miqdarı faizlə götürəndə daha çoxdur. Və uşaqlar su itkilərə və duz itkilərə daha həssasdırlar. Və bu simptomlara, qusmaya, isxala fikir verməyəndə bu nəyə gətirə bilər? Eksikoz əlamətlərə, yəni susuzlaşmaya. Və susuzlaşmanın eksikozun dərəcəsi var. Və birinci dərəcə baş verəndə uşağın vəziyyəti o qədər dəyişmir. Uşaq fəallığı itirmir, düzdür, biraz narahatçılığı var, uyanıqlıq oluna bilər. Amma tədbirlər görünməsə, bu ikinci və üçüncü dərəcələrə keçə bilər və artıq ikinci, üçüncü dərəcədə problemlər kəskin sürətdə dalğa kimi başlayır axma. Və çox vaxtı təəssüflər olsun ki, valideynlər həstəxanaya müraciət edən zamanı uşaqlar çox vaxt hələ ikinci və ya üçüncü dərəcədə eksikoz susuzlaşma vəziyyətdə gətirilirlər. Yəni, siz məsləhət üzrə istəyirəm, məsləhət edərsiniz, ilk simptomlarda həkimə müraciət etsinlər, daha yaxşı olardı. Daha yaxşı olardı ki, heç olmasa ilk saatlarda lazımlı bir tədbirləri lazımlı səviyyədə görülsün. Doktor, söhbətimizə qısa ara verək, sonradan birlikdəyik. Buyurun, doktor, davam edək söhbəti. İlk əlamətləri baş verəndə, yüngül forması baş verəndə həstəxanaya müraciət etməsi o qədər vacib deyil. Amma təbii ki, o lazımlı tədbirlər görmək lazımdır. Hansı tədbirlər? İlk növbədə İtirilən suyunu və duzlarını bərpa etməsi, yəni rehidratasiya prosesi baş verməlidir. Və ev şəraitində ana nə edə bilər? Məsəl üçün, çoxsu da bu aparılan tədbirlər o, bütün televiziya kanallarda həkimlərin çıxışları öz müsbət təsiri göstərir və biz qeyd etməliyik ki, anaların tibbdə bilik səviyyəsi xeyli dərəcədə artıb. Şükürlər olsun. Bəli. Məsəl üçün, analar bilir ki, su itkiləri baş verəndə hansı preparatları istifadə etmək lazımdır. Məsəl üçün, adi regidron. Regidronun ayrı adları da var. Tərkibində, bu regidron tərkibində nə var? Qlukozu, natri və kali tuzları və bu regidron məxluluğu hazır etdikdən sonra uşağı bu mayını içizdirmək lazımdır. Özü də bu içizdirmə qaydası, içizdirmə öz qaydası var. Birdən-birə çoxlu miqdarda maye verməyə düzgün hesab olunmur. Niyə ki, biz uşaq qusan zamanı birdən-birə çox miqdarı qəbul etdikdən sonra bu böyük miqdarda mayeni qəbul etməsi mədəsini qıcıqlandıra bilər və nəticədə təkrar qusmaya gətirə bilər. Və bu xallar baş verməmək üçün içizdirmə qaydası belə olmalıdır ki, hissəvi
çizdirmə baş verməlidir. Doktor, hamısı bu tədbirlər edildi, amma diareya dayanmadı. Nə edək o zaman? Bəli, bəzi xallar belə olur ki, dayanmadan qusma baş verir və imkan olmur ki, ana bu mayrayı çizdirsin. Tak, ya da nəcis fazı sayı artıq dərəcədə çox olur və süd kirəsi çox baş verir və ana bunu hansı alamətlərlə hiss edə bilər. Uşaq get-gedə yanğı hissi artır. Sonra get edə bilər, müşahidə edə bilər ki, uşağın dili quru olur, üstündə ərpə mələ gələ bilər. Sonra uşağın dəri turquru, elastikliyi pozula bilər. Məsəl üçün, onu çox adi üsulla yoxlamaq olar ki, göbək ətrafı dərisini bir püküş kimi yığanda, əgər bu püküş həmin anda açılmırsa, xamarlaşmırsa, o deməkdir ki, bu və bir neçə saniyə ərzində xamarlaşır. O deməkdir ki, hal-hazırda bu dəridə su itkisinə görə, suzlaşmaya görə turquru elastikliyi azalıb. Sonra adi, məsəl üçün, uşağın üzün çizgiləri də dəyişə bilər. Üzün çizgiləri sivriləşir, gözləri çukura düşür. Bu əlamətlər baş verirsə, o göstərir ki, burada hal-hazırda ikinci dərəcə suzlaşma baş verir. Və ikinci suzlaşma baş verirsə, bu göstərişdir ki, uşaq mütləq həstəxana şəraitində müalicəni davam etdirsin. Və həstəxanada artıq peroral rehidratasiya tək yox, damaq daxili də rehidratasiya terapiya aparılmalıdır. Bəzi vaxtı mədə bağırsaq infeksiyalarında bizim analar, biz özümüz antibiotik qəbul edirik, həkim məsləhəti olmayaraq. Bu düzgün bir seçimdir. Təbii ki, tamamilə düzgün seçim deyil. Mən hətta o preparatları əsas o bizim pasientlər hansı preparatları daha çox istifadə edir? Analar. Levomitsin, tetrasiklin. O bir vədiş olaraq. Bəli. Çünki onların anaları da bu preparatları uşaq olan zamanı öz uşaqlarını veriblər. Bunlar da bunu görüb, öz uşaqları da həmin preparatları təyin edirlər. Bu çox bir yanlış bir addımdır. Niyə görə? Ona görə ki, mən bayaq qeyd etmişəm ki, 50-60% bağırsaq infeksiyalarının törəcisi virusdur. Və bu antibiotiklər zərərli təsirindən başqa heç bir təsir, müsbət təsir göstərmir. Düzdür, bəzi xallarda bakteriya mənşəli infeksiyalarda bu levomitsin kömək edə bilər. Amma bu preparat toksik preparatdır. Məsəl üçün, tetrasiklin təyin edirlər uşaqlara. Tetrasiklin ümumiyyətlə 7 yaşına qədər uşaqlara təyin etmək olmaz. Ona görə ki, səbəbi odur ki, bu preparat uşağın diş, əsas diş köklərində toplanır və əsas dişləri 6-7 yaşında əmələ gələn zamanı əsas dişlərin minası sarı rəngdə əmələ gəlir. Və valideynlər təcrübələnirlər ki, niyə görə uşaqlarda bu cür rəngdə dişlər əmələ gəlir və yaddan yəqin ki, çıxır ki, hansı bir vaxtda bağırsaq pozuntu baş verəndə isral zamanı bu tetrasiklin preparatı uşaqlara verə bilər. Hətta antibiotiklara belə adi bir vitamin kimi istifadə olunur. Bəli, o böyük bir problemdir. Düzdür, bəzi infeksiyalar var ki, mikrob mənşəli infeksiyalar, bağırsaq infeksiyalar, məsəl üçün, dizenteriya, salmonelioz, protein infeksiya, klebsiyelioz. Bəzi hallarda antibiotiklərin istifadəsi lazımdır. Amma yenə də həkiminin məsləhəti ilə. Ancaq həkimin təyinatı ilə bu preparatlar istifadə olunmalıdır.
Çünki ancaq həkim uşağın vəziyyətini düzgün qiymətləndirə bilər və ola bilsin ki, hansı bir bağırsaq infeksiya, bakterial mənşəli infeksiyalarda heç antibiotik istifadəsinə ehtiyac olmasın. Və adi preparatlarla məsələn stop-diar. Stop-diar istifadəsi ilə uşaqda sağalma prosesi rahat baş verə bilər. Məsəl üçün bəzi preparatlar var. Nifurazasit tərkibli preparatlar, məsəl üçün stop-diar preparatı. Stop-diar preparatı düzdür, ana öz başına bu preparatı istifadə edə bilməz. Məsləhət görülmür ki, öz başına istifadə etsin. Mütləq bunu istifadə üçün mütləq həkimdən məsləhətləşmək lazımdır. Və həkimin təyini ilə bu preparat verilə bilər. Siz həkim olaraq bu preparatı həmişə məsləhət edirsiniz öz pasiyentlərinizə? Məsləhət görmək olar ki, bu preparatın bir neçə müsbət xüsusiyyətləri var. İlk növbədə bu preparat antibiotik qrupuna aid deyil. Beynəlxalq farmasevtik sistemində nifuroksazid digər antibakterial preparat qrupuna aiddir. Yəni, antibiotik qrupuna aid deyil. Və bunun antibiotik olmaması nə tərəfdən müsbət hesab olunur? O tərəfdən ki, bu preparat antibiotiklər kimi bağırsaqda olan normal mikroflorasına təsir göstərmir. Və bağırsağın biocinozu pozmur və disbioz vəziyyətinə gətirmir. İkinci müsbət təsir odur ki, bu preparat bağırsaqdan soğulmur. Və bu preparatın dozadan artıq verməsi qorxusu yoxdur. O qədər, o dərəcədə yoxdur. Təbii ki, o demək deyil ki, hər bir dərman olaraq qaydadan artıq dərman verilsin. Təbii ki, bu yol verilməz bir məsələdir. Amma bundan başqa bu preparat törəcilərə əsas bakteriostatik təsiri göstərir. Bəzi törəcilərə bakterisit təsiri göstərir. Yəni, bir hissə mikroblara bakterisit təsiri nə deməkdir ki, mikrob məhv edir. Bəzi mikroblar məhv edir. Amma əksər hallarda məhvinə gətirmir, amma onların inkişafını dayandırır. Ona görə ki, bu preparat mikrobların degidrilaz fermentini fəallığını azaldır və mikrobların membranın proteinin sintezini prosesini pozur. Və bu ona gətirir ki, bu törəcinin inkişafı sürəti azalır və bu imkan yaradır ki, bədən öz gücü ilə öz müqamət hesabına bu törəcilərə qarşı öz təsirini göstərsin və bu infeksiya qarşısını ala bilsin. Doktor, siz antibiotiklar haqda danışdınız. Bəzi vaxtı mədə bağırsaq infeksiyalarında bizim analar, biz özümüz antibiotik qəbul edirik, həkimin məsləhəti olmayaraq. Bu düzgün bir seçimdir. Bəzi infeksiyalar var ki, mikrob mənşəli infeksiyalar, başlaq infeksiyalar, məsəl üçün, dizenteriya, salmonelioz, protein infeksiya, klipsiyelioz. Bəzi hallarda antibiotiklərin istifadəsi lazımdır. Amma yenə də həkiminin məsləhəti ilə. Ancaq həkimin təyini ilə, təyinatı ilə bu preparatlar istifadə olunmalıdır. Çünki ancaq həkim uşağın vəziyyətini düzgün qiymətləndirə bilər
Və ola bilsin ki, hansı bir bağırsaq infeksiya, bakterial mənşəli infeksiyalarda heç antibiotik istifadəsinə ehtiyac olmasın. Və adi preparatlarla, məsələn, Stop-DR. Stop-DR istifadəsi ilə uşaqda sağalma prosesi rahat baş verə bilər. Amma yenə də dizenteriya zamanı, məsəl üçün, qısa müddətli antibiotik terapiya təyin olunmalı, məsəl üçün, 5-7 gün ərzində. Məsəl üçün, salmonelloz zamanı, düzdür, salmonellalar antibiotiklərə qarşı çox rezistentdirlər və qabaqlar, məsəl üçün, salmonelloz müalicəsində həftələrlə antibiotiklər təyin olunurdu və bu, nadir xalada müsbət təsir göstərirdi. Və bəzi həkimlər də təcrübəlidirlər ki, niyə görə 10-14 gün istifadə etdikdən sonra bir müsbət təsir olmur. Amma yenə də bu salmonelloz dərəcəsi salmonella bu hissəti belədir ki, bu 50-60 il ərzindəki antibiotiklə istifadə olunur. Bu salmonellalarda əsas antibiotiklərə rezistentlik yaranıb. Və ona görə artıq yəni antibiotik təsir eləmir salmonella. Eləmir və əgər hansı bir antibiotik təsir eləyirsə, onu ancaq antibiotik qramma müayinə zamanı biz onu aydınlaşdıra bilərik. Doktor, bəs ailədə məsələn hansısa ailənin üzvü mədə bağırsaq infeksiyasına yoluxub. O zaman nə etmək lazımdır? Yəni bunu izolyasiya etmək bu xəstəni və yaxud hansı siz məsləhətlər verərdiniz o problemdə? Əgər uşağın vəziyyəti imkan verirsə ki, bu müalicə tədbirləri ev şəraitində aparılsın və uşağın vəziyyəti o dərəcədə ağır olmursa, evdə, ev şəraitində müalicə rahat aparıla bilər. Aha, bəlkə, bəs yaxud evdə ikinci uşaq var, o yoluxa bilər? Təbii ki, əgər epidemik, giyinik tədbirləri rədd olunmursa, təbii ki, nəinki uşaq, böyük insanlar da, valideynlər də yoluxa bilərlər. Və bu xallar baş verməmək üçün nə tədbirlər görmək lazımdır? Ümumiyyətlə, bu uşaq qəlb bacaqları tamamilə ayrı olmalıdır. Uşaq imkan daxili o birisi insanlarla az təməsdə olmalıdır. Sonra evdə hazırlanan qidalara fikir verilməlidir. Əgər uşaq bu xəstəlik tutulsa, bəlkə ola bilər ki, hansı bir xori pişirən ailə üzvü, ya ana, ya nənə, ya xala, bəlkə onlar infeksiyanın mənbəyidirlər. Daşıyıcı olaraq. Həm ola bilsin ki, bəli, heç xəstə olmasınlar mənbəyə gedirlər kimi, amma daşıyıcı kimi və bu törəcələri ifraz edirlər və əl yumama məsələsi, əgər bu xalları baş verirsə və həmin insan xori, məsəl üçün, qida hazırlatırsa, o birisi ailə üzvləri üçün təbii ki, burada yoluxma ehtimalı o birisi ailə üzvlərinin təbii ki, kəskin sürətdə artır. Və ona görə buna da bir fikir verilməlidir ki, xori pişirən bir insan olsun ki, bilinsin ki, kim, əgər bu məsələ baş verirsə, bilinsin ki, kim infeksiya mənbəyi Doktor, söhbətimizə qısa ara verək, sonradan birlikdəyik. Doktor, siz Stop-DR preparatı haqda danışdınız və sizin məsləhətiniz onun uşaqların praktikasında istifadə etmək və böyüklər onu qəbul edə bilərlərmi? Bəli, böyük insanlar da bu preparatı istifadə edə bilərlər. Bu preparat hər formasında istisal olunur. Və hər həbin tərkibində 100 mg ifloksazid preparatı var. Və böyük insanlar da bunu qəbul edə bilərlər isxal zamanı. Qəbul qaydası da 2 həb gündə 4 dəfə qida qəbulundan sonra. Və 5-7 gün ərzində bu preparatı qəbul etmək məsləhətdir. Nəcis ifrazı normaya gəldikdən sonra 1-2 gün bu preparatı istifadə etməyə məsələ olur.
bu preparatı adi bir insan aptekdən sərbəst ala bilər. Bəli, deyirəm ki, bu preparat reseptsiz satışdadır və valideynlər rahat hər bir aptekdə bu preparatı ala bilərlər. Çox təşəkkür edirəm doktor. Çox belə dəyərli bir məsləhətlər oldu, çox maraqlı söhbət oldu və istərdim sizin axırıncı bir tamaşaçılara bir arzunuz, sizin məsləhətiniz. Əsas məsləhətim ondan ibarətdir ki, yay fəsili gəlir. Meyvələrin bolluğu. Və ona görə valideynləri mən məsələ görərdim ki, həmişə narahat olsunlar, təmizliyə bir riayət etsinlər və meyvələri yuma prosesində çox fikir versinlər. Tək suyun altına salmaqla bu kifayət deyil. Uşaqlar artıq tətil yaxınlaşır. Tətil vaxtı yaxınlaşır. Uşaqlar həyətlərdə oynamağı, saatları çoxalacaq və təbii ki, uşaqlar öz gigiyenik qaydaları riayət etməyəcəklər və amma valideynlər bu tərəfdən çox narahat olsunlar və bu tədbirləri yerinə yetirsinlər. Həm də çimərliklər. Təbii ki, əsas problem yay fəslində çimərliklərdə fikir. Çimərliklər və bir məsələ də qeyd etmək istəyirdim ki, qısaca demək istəyirdim ki, çimərlik zamanı ya hovuzda uşaqlar hovuz ətrafında məsəl üçün uşaq çimərkən həmin zamanı valideynlər özünə elə bir məqsəd qoyurlar ki, mütləq bu zaman uşaqlar çoxlu miqdarda qida məhsulları qəbul etməlidirlər, meyvələri qəbul etməlidirlər. Mən məsələt görərdim ki, həmin vaxtda yox, çimərlikdən sonra, hovuzda çimərdən sonra bu qidaları qəbul etsinlər. Çimər zamanı məsləhət görülmür. Ona görə ki, həmin zamanı isti, soyuq rejimi dəyişik edəndə uşağın həzm prosesi də bozulur və bu tək bakteriyalı mənşəli yox, adi diareyaya getirə bilər. Bir də təşəkkürlərimi bildirmək istəyirəm sizə, doktor. Çox sağ olun bugünkü söhbətə görə. Siz sağ olun, Sənişxanım. Bugünə bu qədər. Sağ olun, salamat qalın.